Herkese salam aziz YouTube takipçilerim. Aziz dostlar, bugün bir sürpriz bir tane korku oyunu oynayacağız. 2'den 3'den yani normal oyundan sonra korku oyununa ara vermiştim. Sonra indi korku oyununa başlayalım. Korku oyunu oynuyoruz aziz dostlar. Bu sefer sürpriz korku oyunu Evil Doll. Evil Doll diyor, yani pis kukla. Əvvəl Evil Kid idi əziz dostlar. Mən oyunu öyrənim, bir neçə dəfə baxmışdım. İndi dəyişir bu oyun, çox dəyişikliklər var. Bir də əziz dostlar, kanalımız 74 abunə oldu. 26 abunə qaldı 100 abunə. Əslində 1000 abunə yığacağıq, amma yığacağıq. Sizə mən buradan təşəkkürlərimi göndərirəm. Novruz bayramınızı da təbrik edirəm və təzə paltara geyinirəm. Başlayaq da. Ha. Hot modu nə diyor? Nə etməyəm ya? Qoş nə? İzi yox. Normal deyək. Bilmiyorum onu da unuttum. Skin. Evil Dog. Aha skin var. White Roy. A. Kanalımızın adını qoyaq. Qabul edib də. Abi de hamısı büyük olmamalıydı. Kanalın adını unutmayın. Çığın oyun. Çü A Z E Continuum deyək. Uyy, bu nə o? Böyle yerler de var idi. Kafı baş giyici olub da. Mən unutmuşam oyunu. Oynamamışam da. I went to my visit house for my evil doll. She was a very sweet. She was managed. Biz əziz dostlar Evil Doll'un evini axtarışa gəlmişdik. Amma nağıldı da əziz dostlar, özünüz oxuyasınız. Aman Allahım. Əzizu, bir də bu uşaq var, bizi görsə qışqırızad edir də, Greenin uşağını oxşuyur. Übinə bateriya. Bonasiv. Səs, onun səsi çox deyir. Aa, çox əşəyə bilmirik. Adam gəldi. Gəldi bilmə, amma qapı açmaq səsi gəldi. Yenə. Nə deyir bu? Gəldi adam. Adamın tipinə bax. Dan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 
Adam mənə orada necə odun verdi? Oyun xarabdı. Adam da bir adam da şey çift etmi. Anası escape. Escape. Daddy. Shotgun front. Shotgun'ın şeyiydi. Allah için vent. Gelmez ki bura. Gelmezsin. Ana. Bu ne vent diye. Bir de buna vent açılması. Aha baka girdim. Mətbəxə geldik. Oven. Ha, yok stov. Nəsə yandırmalıq. Hamburger. Oy. Hamburgerdən put deyə səs gəlir. Gəlməz. Bura gəlməzdir, baxa nə edər. Uşağın yeməyini yedizdirməli yəqin. Açmaq deyir.
Durduk can değil. Durduk. Uşak kapıyı mı açtı? Ya. Durduk. Bir de bak ha. Dıngış boyuna beni bıçak götürür. Aa, sen kimsin ha? Sen kimsin? Sen döyüm lan. Bir de şapağı kata. Senden büyük ama neçə yaşın var? Rex Thieves. Zəhərləmək. Zəhər tapmaq. Vay be kimi, vay be kimi. Sen dıngış boyuna bura girersen. Mənim, bıraxın pəşimi. Bırax pəşimi. Yaxşı, bak danışıb evi, konfet verəcəm sənə. Aha, giz otaq. Allah, əz dostu səsim gələ bilməz. Nə? Oxuyamadım. At. Gəlmə. O da gizli yer var idi. Həyata gəldi, həyata gəldi. Aha, smart key. Smart chest key. Səs gəməmişdi ki. Allahım, ürəyinlə gedəcəyəm mən. Oyun yaman bədbəxt oyun deyə. Xoşuma gəldi. Hələ dostlar, mənə kömək edərsiniz də, yormada yazarsınız ki, nə etmək lazım, nə etməmək lazım deyib. Ana, bu ət adamda var idi. Ət adam istəyim idi. Şatkan ver. Bu da günün için 5 gündü. Yo. Rusty, son gün 4 güne kadarmış. Ava, bakayım. Adam beni her gecesi tapıb. Durduk bu arada. Kaç kaç. Adam burada uyandı. Gördü yakin. Daim mahnı sesi çalmıyor. Şey takmıyorsun. Ana. Mushroom. Göbərək. Qafimi mən açmışdım. Aa, qoy mən sizdə qeyni. Son parça qaldı da. Bu gizli yerdə nə var? Ana. Woven doll. Woven doll. Bu nə idi ki? Voice ramp, voice ramp ayağı. Aha, tapdım. Sağ səni izləyəcəyəm. Zəhər. Mama time. Cama. Maması yemedi. Hamburger var, mən yerim yoxsa. Fake attı. Doğduk mənə fake attı. Təbiyyəsiz.
Bizi hava sarsıp. Ama bir evet olmaz ya. Evet dostlar, demedim 10 dakika geç oldu. Tez video var, sonra da üstüme kışkacaksınız. Bence video atabilmem onu. Yaklaş problemiydi. FIFA'ydı videosu cevap. Devam ediyor oyuna. Tez. Bu da en iyi şey var. Ha yok. Pis ne? Neyse parçasıydı da. Atan zat değilim. Dıngış boyuna ben. Hide under. He şeyin altına gizlen. Under. Eğer biz inci istediğimde bir de okuyun. Dersler bizi. At içeri. Ne için lazım? Ana. Yiyorum ben bunu. Yok. Tuvalet. Hayır, bir de normal modla hiç oynamak olmuyor ki. Hadi çatı döyüm. Bir de ay sen tut Hamzat deyip. Yoxunda tutarsın. Oyun çetin oyundu. Ben başım hiç aynı semtten. Pop şeydi. Rekstif buradaydı ha. Ha. Olduk buradan keçip. Ne oldu? Uşaq mənim altımdan keçdi. O da çatmadı, başımdan keçirdi. Ayda. No. Şatqan middle güləsidir. Mama time. Ne olacak şimdi? Onu öğrendik de. Bəs uşaq nə edəcək? Yəqin uşaq öləcək de açığa zatma götürəcək. De vay be kim buradan gibi qorxur. Axınım cavim. Cavim? Mən görməsə yaxşıdır. Bax indi onun ye. Oturdu da. Uşa? O nasıl koydu yəqin? O yəqin nasıl koydun? Əlbəttə əlini götürəməzsən. İğrenç. Fü. Kapı atma sesine mi cevabı? Kapı atma sesine cevabı. Bırak peşimi, bırak peşimi. Aha, ne oldu ha? Cevap verirsen. Taze yer tapdıq. Yok. Aziz dostum, burada ben bağlı geldi. Gidip. Çıktı. Electric TV in the dega aynet fix fuse. Bunu düzelttim mavi. Ya la mən bezdim. Valla mən bezdim. Əziz dostlar, bezdim mən. Mən bezdim.
Buna baxaq, təzə ikinci Game Over ekranı var, qeyin edəcək kimi. Şatqan, mən tez yığım, şatqan, şatqan. Boş. Bax, bunun səsən gələ bilər. Yəni gəlir. Aç tez, aç tez. Cib. Ye. Aşağı, aşağı, aşağı. Belə vənt olar. Amma necə tutsam? Spin atıb. A 3 bir daha çubuq aldıq. Nice hocam. Hı? Kova. Hii. Kova aldım. Bir dəqiqə. Green chapter 2 işi. Green chapter 2 işi. Ye, burada ne var? Aynet metal key. Metal, metal açar tapaq. Old book, köhnə kitab. Hide in the ways. No, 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 no. Vallahi dedim, bak ben necə tapıb. Meta key tap gəl indi. Əzizə səs də gələ bilər. Çıxdım ya mən. Mən çıxdım. Bebe ye. Yəqin yox idi. Ya Allah da. Na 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 na. No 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 no. Sonu çubukla diyor bu. Almadım. Aç bu kutuyu. Ya bay bay. Dolduk, bana fake atma. Şatqan. Gəl, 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 gəl. Gəl. Sonda bay bay, loser. Mahnı səsi gəlir yəqin, dalınca düşmə. Mən eşitdim lan. Şatqanın tamamını bunu öldürüm. Bu da bəs necə öldürüm, mədə green edək kimi. Stick bəs nəyə lazım? Salam. Fake atıq canım. Bir də çubuqla bunu götürsəm. Ay, götürdüm, götürdüm, götürdüm. Ay. Bax, sənin əlində şey, sənin bıraxdığın şeyi götürürəm. Pisik. Təmizdə özün. Pampis taxacam mən sənə. Mən məhz bunu nə edəcəyim? Ucunda şey var. Adam mənə sabah axşam damca düşəcək. Doğdan deyir, doğdan sabah axşam damca düşür. Bir yevə gizəməyəm, bir yevə gizəməyəm. Bir yevə gizəməyəm. Bax, bir yevə gizəməyəm. Bu da hayt. Ovun doki yap.
Əlimizdə uş bir dənə uşağın buraxdığı şey var. Şotqanla bir dənə parça lazımdır. Onun harada olduğunu bilmirəm. Bu bizi görsə gəlir gizləməliyik. Gəl indi buna hard modunda qaçdı. Extreme modundan qaçdı. Kabus modundan da. Ya Allah. Meta ki hadadı. Meta ki. Ortacı. Aha bak açıdım. Bu oyunu yadanlandı da mən. Bye bye. Bye. Adam orada qaç. At bunu. Lazım deyil onsuz da. Ya Allah da. Maşım neye lazımdı? Bəs əziz dostsa. Yüzü. Ya sen beni ancak sabah akşam daha önce düşeceksin. Ya gel öldü, gel oldu, yoruldum ya, gel öldü, rahat oldu. Baha tezi Game Over ekranı var mı? Varmış mı? Yok, normal. Hı? Hadi hadi. Dün kış boyunca neydim? Yaxşı əziz dostlar, videomuzun sonuna gətirib bu pis oyunu qutarmağa kömək edin. Yorumlarda yazın nə etmək lazımdır. Novruz bayramınızı təbii ki, də sizi öpürəm. Hadi, bye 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 bye.